Bu ildə əmək haqqı islahatları orta aylıq əmək haqqı göstəricisində önəmli artma imkan yaradacaq ki, bu da gələn ilin əvvəlində pensiyaların növbəti dəfə daha yüksək faizlə artırılmasına imkan verəcək. GERB TV Konkretaza istinadla xəbər verir ki, pensiyaçıların sosial müdafiəsində yeni istiqamət və onlara əlavə dəstək olaraq 2022-ci ilin əvvəlindən pensiyaçılara maddi yardımların verilməsi təmin olunub. Ümumi əsaslarla pensiya təyin olmuş şəxslərə 2022-ci il üzrə rüblər üzrə bölünüb verilməklə 200 manat, pensiyaçı hərbiçilərə, xüsusi rütbəli şəxslərə və başqalarına isə 2022-ci ilin əvvəlindən pensiyalarının 10% qədər aylıq maddi yardım ödənilib. Bu ilin əvvəlindən həmin maddi yardımlar onların pensiyalarının tərkibinə daxil edilməklə pensiyaları artırılıb. Bu artım edildikdən sonra Prezident İlham Əliyevin sərəncamı ilə 2023-cü il 1 yanvarı tarixinə dək təyin edilmiş pensiyalar Dövlət Statistika Komitəsinin təqdim etdiyi məlumata əsasən 2022-ci il üzrə orta aylıq nominal əmək haqqının illik artım tempına uyğun olaraq 14,7% indeksləşdirilməklə bu il yanvarın 1-dən artırılıb və yanvar ayının artımının fevral ayının pensiyası ilə birgə verilməsi nəzərdə tutulub. Bu ildən qulluq stajına görə əlavə alan pensiyaçıların, pensiyaçı hərbi qulluqçular, hüquq mühafizə orqanları, əməkdaşları və başqalarının pensiyalarının da hər ilin əvvəlində indeksləşdirilərək artırılmasına başlanılıb ki, bu da nəticədə həmin şəxslərin pensiyalarında da hər il olmaqla davamlı artımı təmin edir. Nəticədə 2023-cü ilin əvvəlindən həm ümumi əsaslarla pensiyalanlar, həm də qulluq stajına görə əlavə alan pensiyaçılar daxil olmaqla ümumilikdə 1,1 milyon pensiyaçının pensiyası indeksləşdirilərək artırılıb. Sərəncamla tətbiq edilən indeksasiya üzrə artım 2022-ci il üzrə orta inflyasiya dərəcəsini üstələyir. Qeyd edək ki, bu artım üçün illik əlavə olaraq 728 milyon manat xərclənəcək.